Övladları 2010-2013-cü illərdə hərbi xidmətdə dünyalarını dəyişən bir qrup valideyn iyulun 22-sində repertuarların Azadlıq və Təhlükəsizlik İnstitutunda mətbuat konferansı keçirib. Sonuncu dəfə bu il fevralın 20-sində mətbuat konferansı keçirən valideynlər o zamandan bu yana yenə də övladlarının ölümlərinə aydınlıq gətirməməsindən şikayət ediblər. İsmail İbadovun, Elxan Əzizovun, Elçin Kərimbəylinin və s. valideynləri Ali Məhkəmə ilə Apellyasiya Məhkəmələri arasında qaldıqlarını nəzərə çatdırıblar. Bir çox valideynlər dərdə dözməyib dünyalarını dəyişiblər. Bir qismi xəstədir, bir qismi də imkansız olduğu üçün hərəkət edə bilmir, deyə Atəşkəs Qurbanları İctimai Birliyinin sədri Bəyalı Əzizov qeyd edib. Bəzi valideynlər isə yeni Müdafiə Naziri Zakir Həsənovdan narazı qaldıqlarını deyiblər. Belə ki, yeni nazir vəzifəyə gələndən əsgər ölümlərinin çox olduğu hərbi hissələrin komandir və zabit hərbi rütbələrini artırıb. Bu şəxslər sırasında konkret əsgər ölümlərində rolu olanların belə adları var. Yeni nazir gəlsə də əsgər ölümləri azalmayıb. Bundan sonra da azalmayacaq. Çünki problem Müdafiə Nazirliyində yox, ölkənin idarə edilməsi üsulundadır, deyə Əli Kərimbəyli bəyan edib. Bu ilin 6 ay ərzində ölkə ordusunda 47 itki olduğu, bu 47 itkinin 37-sinin məhz qeyri döyüş itkiləri olduğu xatırladılıb. Bu ilin 6 ay ərzində deməli doktorun da Araşdırmalar mərkəzinin verdiyi məlumata görə Cəsur Tümərəlində davranmış deməli rəhbəri. Deməli 47 nəfər itki olundu. 6 ay ərzində 47 itki. Ki bunların da deməli, bunları da deməli 34 nəfər qeyd döyüş itkiləridir. Qeyd döyüş itkiləridir. Cəmi deməli bunların bu 47 nəfərdən deməli 13 nəfəri döyüş onu erməni gülləsindən deyib, üçdə mina partlayışı nəticəsində dünyasını dəyişirdi. 84 nəfər də yaralımız var bu müddət ərzində. Deməli, belə çıxır ki, heç nə dəyişmir. Elə həmən işçilər yenə də var, belə çıxır yenə də olacaq. Bunlar qarşısında azalma əvəzindən bunlar daha da artır, daha da çoxalır. Bu nə qədər davam edə bilər? Valideynlər ölkə idarə etmə müəssisələrinə müraciətlərinin cavabsız qalmasından, biganəlik və hörmətsizlikdən şikayətçi olublar. Onlar övladlarına şəhid statusu verilməsi, sığortalarının ödənilməsi kimi təklifləri yenə də qüvvədə saxlayıblar. Bu ölümlərlə bağlı heç kəsin həbsə alınmadığı xüsusi vurğulanıb. Müraciət olunan məmurlar ən yaxşı halda problemi həll etməyə səlahiyyətləri olmaması kimi qeyri-müəyyən cavablar veriblər. Yaxşı ordunun intiharı ilə bir şəkər olan intihar olmuşlar Azərbaycanda. İntihar edir, hamısı intihar edir. Niyədir belə Azərbaycan xalqının balaları intihar edir, getmiş təskəriyə? Bu hamısı intihar edir. Gücülü ordunun da gücülü intihar ordusu. Şəhdiyyat da çüşmürlər, çünki daxil ordanları yoxmuş içindən sonra. Valideynlər hətta belə biganəliyin də onları soyuda bilməyəcəyini, övladlarının taleyinə aydınlıq gətirilənə qədər mübarizənin davam edəcəyini söyləyiblər.